Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bugün, yəni 10 iyul tarixində müəllimlərin işə qəbulu imtahanı rus dili və informatika ixtisaslarında iştirak edən məntiq suallarından əldə etmişəm. Onları sizə təqdim edirəm. Amma sualların arasında 9 iyul tarixində iştirak edən suallar da var. Eyb yox, olsun. Birinci sual belə bir sualdır. Burada nə baş verir əslində? 2, 7, 25. Yəni sağdakı ədəd 7 3-ə vurulur. 7 vuraq 3 21. Soldakı ədəd 2-yə vurulur. Yəni 2 vuraq 2 4. Və alınan nəticələr toplanılır. 21 üstəgəl 4 25 yazılır aşağıda. Yenə üçüncü şəklə bax. 9 9-u 3-ə vuraq. Birinci şəkildəki məntiqə görə 27. Amma 4-ü neçəyə vuraq? 2-yə vuraq. 8. 27 üstəgəl 8 bərabərdir 35. Gördüyünüz kimi aşağıda yazılıb. İndi ikinci şəklə baxaq və tapaq. 5. 5-i neçəyə vuraq? 3-ə vuraq. 5 vuraq 3, 15. Amma 3-ü neçəyə vuraq? 2-yə vuraq. 3 vur 2, 6. Sonra 15 və 6-nı toplayaq. 15 üstəgəl 6, 21 cavabdır. İkinci sual belə bir sualdır. Burada nə baş verir əslində? Yəni, 5, 6, 7. Yəni, 5-in kvadratı 25. 6-nın kvadratı 36. 25 üstəgəl 36, 61 və 61-in rəqəmlərinin cəmi 7 yazılıb aşağıda. Aydındır mı? Bax, ikinci şəkilə baxın. İndi oradan izah edək. 3. 3-ün kvadratı 9. 2. 2-nin kvadratı 4. 9 üstəgəl 4, yəni 13. 13-ün rəqəmlərini cəmləyir, yəni 1 və 3, 4 olur. O yazılır aşağıda. İndi gəlin, biz sualın həllini tapaq. 9-un kvadratı olur 81. Burada hansı ədəd yazılmalıdır ki, onun kvadratını, yəni 81-in üzərinə həmin ədədin kvadratını gələndə alınan nəticənin rəqəmlərinin cəmi 7 etməlidir. İndi sualın yerinə hansı rəqəm yazılmalıdır? 5 yazılmalıdır. Niyə? Çünki əgər ora 5 yazılsa, 5-in kvadratı 25 edər və 81 üstəgəl 25 106 edər və onun rəqəmlərinin cəmi, yəni 1 üstə 0 üstə 6 7 edər. Aydındır mı? Bu aşağıda yazılır. Aydın oldu mu? Təkrar edirəm. Sual işarəsinin yerində 5 yazılmalıdır. Niyə? Çünki 5-in kvadratı 25 edər və 81 üstəgəl 25 106 edər və 106-nın rəqəmlərinin cəmi, yəni 1 üstə 0 üstə 6 7 edər. 7 alınması üçün. Cavab 1. Üçüncü sual belə bir sıradır. Sual işarəsinin yerində hansı ədəd yazılmalıdır? Burada nə baş verir? Bax, 3 üstəgəl 8, 11 yazılır burada. Aydındır. 3 üstə 8, 11 yazılır burada. Sonra 8 və 11 toplanılır, 19 yazılır burada. Sonra 11 və 19 toplanılır, 30 yazılır burada. Belə bir formada davam edir. Və burada hansı ədəd yazılmalıdır ki, yəni, onu tapmaq lazımdır. İndi növbəti 19 üstəgəl 30, burada 49 yazılmalıdır. Aydın oldu mu? Bax, yenə təkrar edirəm, hörmətli izləyicilər, dəyərli müəllimlər. Bir dənə səbirli olun. Bax, 3 və 8 olur 11, yazılır burada. 8 və 11 topla 19 yazılır növbəti. 11 və 19 30 edir, yazılır növbəti. İndi isə 19 və 30 49 edər,
Ona görə sual işarəsinin yerində 49 yazılmalıdır. Və həqiqətən 30 üstə 49 da 79 edər. Bu belə bir şey. Dördüncü sual belə bir sualdır. Burada nə baş verir? 42. 42, yəni yuxarıda yazılan ədəd, ədədi 2-yə bölək 21. Üstə gələk 6, 27. Bu belə bir haldır burada. İndi 66 deyil, 66 böl 2, 33. Üstə gələk 7, bax bu 7-ni gəlir, yazır burada. Aydındır, yəni 33 üstə gəl 7, bərabərdir 40. İndi bizdə 78-i nə edək? 78-i 2-yə bölək, 39 alınır. Və 39-un üstünə 8 gələk. 47 sual işarəsinin yerində yazılmalıdır. 5-ci sual anaqram dönəmi ya da 8 yol tarixində iştirak edib anaqramı tapın. Ümumiyyətlə, anaqram var proqramda. Burada diqqət etsəniz, yəni sözün hərflərinin yeri qarışıqdır. Təbii ki, aydındır bu tip sizə. Qrata yazılıb, amma qatar sözünün tam anlamıdır. Yəni qatar. Söz, hərflər düzgün yerini alsa qatar. Bəli. B bəndi Honda, yəni maşın markalarının adıdır. Opel, C bəndi Opel. D bəndi Nissan. Yəni sözün doğrusu mən Nissan-ı tanıyıram. Yəni digər markaları tanımıram, amma belə baxanda, hə, maraqlananda bilmək olur. Yəni 3 bəndi maşın markasıdır, amma qatar onlar onlar tipində deyil, yəni onlara aid deyil. Ona görə burada A bəndi fərqlidir. 6-cı sual belə bir sualdır. Burada nə baş verir? 6 diz 2 bərabərdir 5. Sanki ədədlər bir vahid azalır. Aydındır mı? Bax, 2 bir vahid azalır, yəni 1 çıxır, alınır 1. 6 bir vahid azalır, 6 çıx 1, 5. Sonra 5 vur 1 bərabərdir 5, yazılır sağda. İndi bax, 9 diz 5 bərabərdir 32. Burada nə olur? 9-dan 1 çıxaq, bax, 9-dan 1 çıxaq, 8. 5-dən 1 çıxaq, 4. Sonra 8-i vuraq 4-ə, bərabər 32, yəni alınır. İndi yenə həmin qaydaya görə yoxlayaq 3-cü sətri. 3. 3-dən 1 çıxaq, 2, 7. 7-dən 1 çıxaq, 6. Və 2 vuraq 6, bərabərdir 12. Gördüyünüz kimi. İndi isə gəlin sualın həllini tapaq. 8-dən nə edək? 1 çıxaq. 8 minus 1, 7. 4-dən neçə çıxaq? 1 çıxaq. 4 minus 1, 3. Və 7-ni 3-ə vuraq. 7 vur 3 bərabərdir 21 cavabdır. Baxın, hə, birdən. Bu sualda deyəsən 9 yılda iştirak edim, amma baxın, 7 sualdan, yəni bir neçəsi bugünkü tarixdə iştirak edən sualdır. Burada nə baş verir əslində? Baxın, 3-ün kvadratı, üstə gəl 2-nin kvadratı 13 alınır. Bəli, bax, burada yazın. 3-ün kvadratı, üstə gəl 2-nin kvadratı, bərabərdir 13. Bilmiş. Bax, yenə, 2-nin kvadratı, üstə 1-in kvadratı, bərabərdir 5. Aydın oldu mu? Burada yazıram, 2-nin kvadratı, üstə 1-in kvadratı, bərabərdir 5. İndi bizdə də 5-in və 13-ün kvadratlarını, kvadratı yüksəldirik və onu toplayırıq. 5-in kvadratı üstə gəl 13-ün kvadratı 169, üstə gəl 25, 194 alır. Belə. Hələlik bu qədər, amma məndə yenə suallar var. Bugünkü tarixin suallarıdır. Sadəcə o sualları biraz təhlil edim, yəni analiz edim, sonra təqdim edəcəm. Hələlik bu qədər. Sağ olun.